Hamza, salam dostlar. Bu gün 5-ci Azərbaycan dili dərsinin İrandağın gücü mövzusunun çalışmalarını izah edəcəyik. Belə videoların davamını istəyirsinizsə kanala abunə olma və video layiqidatma like unutmayın. Hansı səhifənin izahını, çalışmaların izahını istəyirsinizsə e, şərhlərimdə qeyd edin. Keçə videomuza. Mən mətni oxumayacağam, video uzun olmasın ona görə də çalışmalara keçəcəm. 1-ci çalışmada deyir ki, sizcə müəllim nə üçün bütün bunları nahidə tövsiyə edir? Ümiyyətlə bunun mətnini oxuyandan sonra başa düşürsünüz ki, burada ümiyyətlə göy üzünə, aya, ulduza, burada müəllim deyir ki, get aya, ulduza, günəşə e, vəsait bunlara tamaşa edə. Buna cavab olaraq ümiyyətlə göy üzünə, aya, ulduzlara, günəşə, planetlərə baxmaq göy üzünün möhtəşəmliyinə işarədir. E, müəllim buna nəhidedir ki, o belə möhtəşəmləri görüb öz etdiyi hərəkətlərin mənasını olduğunu başa düşsün, anlasın. Ona görə də buna lağida tövsiyə edir. Keçək ikinci tapşırığa. Burada deyir ki, bu abzasdakı hansı cümlə müəllimin bu töv tövsiyələrinin səbəbini aydınlaşdırır? Burada baxın, sanki yuxarıda Samadın gördüyü gözəlliklər, möhtəşəmlik və ədəbiyyat ona yerdəki cilzliqləri, mənasız asəbilikləri, asəbilikləri unuddurmuşdur. Bu cümlə müəllimin tövsiyələrinin səbəbini aydınlaşdırır. Keçək digər cümlə tapşırığıma. Burada deyir ki, düşün tapşırığımızda indiki məxdurğunuzdan mətnin məzmununu və ideyasını müəyyən edin. Sizcə bundan sonra hansı addım baş verə bilər ki, hekayənin ideyası daha qabarı açılsın. Burdakı ideya mətn başlığı, mətnin başlığı olan iradənin gücüdür. Yəni ideya bununla ibarətdir. Yəni Nahid burada müəllimin sözünə qulaq asıb, onu naptmaq istəyənlərə heç bir şey demirdi və öz iradəsini gücləndirməyə çalışırdı. Bir də burada deyir ki, sizcə bundan sonra hansı hadisə baş verə bilər ki, hekayənin ideyası daha qabarıca açılsın? E, burada təbii ki, Nahidin iradəsinin yoxlanması ilə keçək digər tapşırığımıza. Burada deyir ki, tapşırıq 4-də altına xətcəkilmiş sözlər, yaxın mənalı sözlərlə ləvaz edin. Baxaq altına xətcəkilmiş sözlərə. Burada məsəl cinatmaq sözü var. Cinatmaq asabləşdirmək mənasında gəlir, acıqlandırmaq, asabləşdirmək. Digər sözümüz isə hirsin, hirsinə yəni asəbin deməkdir. Yaxın mənası olaraq müqavilə müqavilə bağlamaq, yəni saaziş bağlamaq deməkdir. Anlayıram, başa düşürəm. E, sonra hansı söz var? Sonra burada var danış. E, danış yəni söylə ola bilər. Sonra burada kürəymə var. Kürəymə yəni belmə deməkdir. Keçəy digər tapşırığımıza 5-in tapşırıq. Bu deyir ki, mətində hansı obrazın adında bütün saitlər incədir. Bizim oymətində obrazlarımız Nahid, Kərim müəllim və Salehdir. Burda Kərim e, Salehdə a səiti qalın, e isə incədir. Nahiddə isə a qalın, i incədir. Kərim müəllimdə isə bütün saitlər incədir. Yəni obrazın saitdə bütün saitlər incədir. Kərim müəllimdədir. Tapşırıq 6-ya keçəyik. Burda mətndə elə 10 söz seçin ki, beşində yalnız incə, beşində isə yalnız qalın saitlər olsun. Burda indi biz e, mən bunları götürmüşəm mətndən. İnci saitə olaraq əsində əksinə düşüncəliyi yeniyətmə, gözlənilmədə. Bu sözləri yaza bilərsiniz. Bir də qalın sait istəyirdi 5 dənə. Orada adlandırmaq, çalışqan, amma olmurdu, qarşı. Bunları işlədə bilərsiniz. Keçək digər tapşırığımıza. Çalışma yetdi. Qalın və incə saitli sözlərin nümunələrini dəftərinizə ayrı-ayrı sütunlarda yazın. Birinci qalın saitli sözlər, ora hansı uyğun gəlir onu deyək. Odun, qapı, ağac, qartal, torbaq, yaxşılıq. Bu sözlər qalın saitli. Qalın saitli sözlər cərgəsinə gedir. İndi saytlar isə digərləri vətən, meşə, xörək, əmək, kəlbiz düşüncə sözləri indi saytlı sözlə zərgəsinə gedir. Keçək digər tapşırığımıza. Çalışma 8. Hansı cümlələrdə bütün sözlər ahın qanununa tabedir? 1-ci cümləmizə baxaq. Çayın kənarındakı meşədən qəribə səslər eşidilirdi. Burada çayın sözü ahın qanununa tabedir. Kənarındakı söz isə tabe deyil. 2-ci cümləmizə baxaq. Budur deyiki xalqımız torpaq uğrunda vuruşanları unutmur. Burada xalqımız ahanganın təbədir, torpaq ahanganın təbədir, uğrunda ahanganın təbədir, vuruşanlar ahanganın təbədir, unutmur ahanganın təbədir. Yəni bizim axtardığımız cümlə budur. Cavab 2-dir. Və digər nə baxaq? Baharın gəlişi ilə təbiət oynadı. Burada baharın ahanganın təbədir. Gəldişi ahang qanununa tabedir, ilə ahang qanununa tabedir, təbiət ahang qanununa tabedir, oynada ahang qanununa tabedir. Burda bizim cavablarımız 2 və 3 oldu. Keçək digər tapşırığımıza. Tapşırıq 9. Deyək ki, 4-ünə bir ahang qanununa görə fərqlidir. Baxaq sözlərə. Müqavilə, ləçək, məsafə, nişan. Burda müqavilə ahang qanununa tabe deyil, ləçək ahang qanununa tabedir. Məsafə ahang qanununa tabe deyil, nişan ahang qanununa tabe deyil. Yəni burada B variantı ahang qanununa tabe olduğu üçün digərlərindən fərqlidir. 2-də səbət, ağıl, neytral, mürəkkəb. Burada səbət ahang qanununa tabedir, ağıl ahang qanununa tabedir, neytral ahang qanununa tabe deyil, mürəkkəb ahang qanununa tabedir. Burada cavab C olur çünki digərlər ahang qanununa tabedir, amma neytral ahang qanununa tabe deyil. Keçə 3-cüyə burada peşə, lapir, sabah, güzəran deyir. Burada cavab güzərandır. Diqqət ver, Ahanganın tabedir, amma güzəran Ahanganın tabe deyil. Digər e, sözlər isə tülkü canavar, aslan, toyuq. Burada tülkü Ahanganın tabedir, canavar Ahanganın tabedir, aslan Ahanganın tabedir, toyuq da Ahanganın tabedir. Amma burada tülkü həmisi incə olduğuna görə, digərləri isə qalın saitli olduğuna görə burada cavab a variantı. 5-də isə vəsiqə dövlət dodaqdərin. Burada cavab c variantıdır, digərləri hamısı incədir, amma c variantında olan dodaq sözü isə qalın sə ilə ibarətdir. Dostlar, videomuz bu qədər idi. Videonu sevdisənsənsə kanala abunə olma və video bəyənməyi unutmayın. Videonun başına dediyim kimi hansı səhifələrin izahını istəyirsinizsə, bunu da şərhlərində bildirin. Bir də bundan əvvəlki mövzuların izahı da kanalımda var. Onları dəqiqədi biz izləyə bilərsiniz. Hələlik.